Azərbaycanın güneyindeki soydaşlarımız günlerdir ki, Arazın otayından ordumuzun döyüş əməliyyatlarını yüksek coşku ile izləyirlər. Bugün sosial şəbəkələrdə güneydən daha bir maraqlı video yayılıb. Azərbaycanlı aşıq Gəncə və Qarabağ deyərək hara gedir? Dinləyin o taylı bu taylı yerlər. Neçə ildir mənə behtan deyirlər, yoxsa həqiqətə vaqif deyirlər. Onlar ölkəsində coşqun arazam, olmayıb olmaz da yolumdan azam. Zalim fələk ədəb qarqayıb məni, yükləyib üstümə qarı düşməni. Göndərib adımı qoyubdur ərəz, kimsə yoxdur verə səsinə bir səs. Hava toymuşdur, donurdum özüm, and olsun adıma gerçektir sözüm. Bir anda sataşdı Samədə gözüm. Kim görüb üzgünsiz suda boğula, ya hansı anadır zülm eləyə oğula. Hava soymuşdur, donurdum özüm, bir anda sataşdı Samədə gözüm. Qadoz mənə, sağ olasın, sizi var olasın. Arzımız odur ki, bura bizim öz elimiz, öz obamız Azərbaycan günə gəlib. Burada bayrağım bura. Var odasın, hadi.